Salam, əl vaxtınız xeyir olsun. İlham Əliyevə siqnal verən daha bir bloger həbs olundu, sonra isə dəlixanaya salındı. Nəyə görə daha bir bloger deyirəm? Yəqin ki, sosial şəbəkələrdən gözdən ikinci qrup Əli Cəllabat rayon sakini Samettin Məmmədovun çıxışlarını hər biriniz izləmişsiniz. Və Samettin Məmmədov, məhz Cəllabadın icra başçısı və millət vəkili, hansı ki o millət vəkili, məhz prezidentin köməkçisi Kərəm Həsənovun qardaşı Malik Həsənovdur. Onların korrupsiya əməlləri haqqında prezidentə siqnal verdiyi üçün artıq bir aydır ki, həbsdədir. Daha bir bloger isə Qazax rayon sakini Mirzəfərdir. O Mirzəfər ki, 4 körpə övladı var və dövlətdən uşaq pulu tələb edirdi, iş tələb edirdi. Ən əsası isə prezident İlham Əliyevin Qazax rayonuna təyin etdiyi Rəcəb Babaşovun korrupsiya əməlləri haqqında silsiləli videolar çəkib prezidentə siqnal verirdi. Və son nəticə etibarı ilə korrupsioner Rəcəb Babaşov həbs olunmur, korrupsioner Qazağın baş həkimi Yanıq Sevda həbs olunmur, Qazağın bələdiyyə sədri Kənd Sevdi həbs olunmur, məhz prezidentə siqnal verən Mirzəfər həbs olunur, sonra isə dərxanıya salınır. Məhz bu blogerlərdən İlham Əliyev çəkinir. Azərbaycanda və Avropada yaşayan blogerlərdən. O blogerlər ki, Məhəmməd Mirzəlini ölümünə pıçaqladılar, haqq yolundan dönmədi. Orxan Ağayevi döydürdülər, Qabil Məmmədovu döydürdülər, haqq yolundan dönmədilər. Deməli, Süleyman Süleymanını ölüm hədələyirlər, Süleyman Süleymanını haqq yolundan dönmür. Və İlham Əliyevin qorxduğu məhz Avropada və Azərbaycanda yaşayan blogerlərdir. Buradan isə Azərbaycan xalqına səslənirəm. Nə vaxta kimi blogerlərin tutulmağına, döyülməyinə bicanə qalacaqsınız. Və sizə bir video təqdim edirəm. Həmin bu videoda Mirzəfər tutulacağını bilə-bilə prezident İlham Əliyevə arxalanaraq ona siqnal verildi. Və usanmadan, qorxmadan sona qədər tək başına məhz prezidentin Qazax rayonuna təyin etdiyi Rəcəb Babaşovun, baş həkim Yanıq Sevdanın, Kənd Soveti və Bələdiyyə Sədrinin korrupsiya əməlləri haqqında siqnal verdi. Nəticə etibarı ilə bu günləri dərxanadadır. Bu günləri demək, Azərbaycanda korrupsiyonelləri ifşa edənlərin sonu məhz Samettin Məmmədov kimi ya həbsxana olur, ya da Mirzəfər kimi dərxana. Bax, nə qədər ki Azərbaycan xalqı bu blogerləri qorumayacaq, sonumuz bundan da betər olacaq. Buyurun, videonu izləyin. Mən Mircəfər Hüseynzadə Bulugir, Qazax rayon sakiniyəm. Deməli, mənim müraciətim budur ki, Süleyman bəyə, Eşad bəyə, Qabil bəyə, Orxan bəyə, Məhəmməd bəyə çatdırım ki, mənə bugün olan təziqlər, yəni adamı vakif tərəfindən ki, sizi rayondan çıxardacaq təziqlər və məmurlar tərəfindən, yəni bu adam killirdi. Haqqı dediyim üçün o şeyləri ki, məmurların korrupsiyonerliklərini, rüşvət xorluqlarını və 54 hektar yerin satılmasını, ərik bağının 3 milyon yarım pul yeməyini, hər sotunda 1500, hər sotunda 600 manat, 1000 manat pul korrupsiya pulları yeyilibdir. Bunu dediyim üçün Şahnabad xanımın gedib o sığınacaqdakı vəziyyətini çəkib və oradakı Kin Adamovun qadına təcavüzünü dediyim üçün bu günlər mənə təziqlər çoxalıb. Həmçində mən bunu demək istəyirəm ki, mən prezident İlham Əliyevə müraciətdə onun sözünü tutaraq mənə siqnal ver dediyinə görə bunları korrupsiyonel məmurları dediyim üçün bu günü mənim təziqlər var. Həbs gözlənilir. Mən də buna görə tutulsam, mən İlham Əliyevin tutdağı sayılıram. İlham Əliyev də buna görə müraciət edirəm ki, İlham Əliyev sağ siqnal verdiyim üçün, korrupsiyonel məmurlarını dediyim üçün mən təzikdəyəm. Həmçinin də elə bu haqqı dediyim üçün də buna olmasam da doğranıldım. Amma o cinayətin üstünü də 3 nəfər insan qayışçısını qətlə yetirilən Fərid Səhiyyədə Allah yedi doktor korrupsiyonel bağladılar bundan biri olaraq. Fəridin özü də mən həmişə də demişəm, deyəcəm.
o cinayeti bağlamaqdan ötəri atası Ələddin böyük məmuru, iri buynuzlu məmurların birinə güllə keçirməz maşin hədiyə edir. Bunlar da çıxıb danışdığım üçün, bunları çıxlandırdığım üçün vətəndaşları bu gün maa təziklərdir. Yəni, mən tutulsam, İlham Əliyev, bu tarifənin məmurlarını mən demişəm, sən deyirsən, siqnal ver, mən də bir blogger kimi vəzifə yer borcumu yerinə getirib bunları demişəm, ərilik bağından danışmışam, ona görə maa təziklər var. Tutulsam, mən sənin tustağın salirəm, İlham Əliyev.